Salam hörmətli kanal izləciləri. Bu gün Amasız qəsəbəsində, Masad qəsəbəsində, Masad qəsəbə mərkəzində mərkəz yolun yaxın möhkəm tikilib, mərtəbə arası malat betonla, qoşa hərgi ilə iki mərtəbəli evimizi mən sizə təqdim edirəm. İki nəfərimiz idi. Soldakı evimiz satılıb, satışa çıxmamış. Sağdakı evimiz isə e, bu gündən satışa çıxıb, onu xatırladım sizə. 1-ci növdə həyəti sağisinlə və ə ümumi həyət əsasısı və evin ümumi görünüşünə məsəl danışdım. Həyəti gördüyünüz kimi ağla ilə döşənmədir, evin fasadı tarsovka, emusiya da onun da xatırladım sırf belə silikonlu tarsovka emusiyadır. Həyəti bax belə bir həyət var, avtomobilin altında həyətinə 2 dənə maşın daxil olur. Yəni burada sağda bir maşın, solda isə yəni bir maşın əlavə saxlaya bilərsiniz. Və yaxud da burada bir maşın sağda, solda var, burada manqaldır düzəldə bilərsiniz. Man, ə, bir çox şeylər üçün yarayır və evin sol tərəfində də məsafəsi gördüyünüz kimi 1 metrə yaxın məsafə saxlanılıb. Pəncərələr hamısı birbaşa ösəyətmə baxır və burada kombi sisteminin istopolların seçilmə sistemləri buradadır. Mərkəzi konsol qoşulub. Buradan isə podvalına girişdir. Evimizin yəni sol tərəfində, sağ tərəfində də, arxa tərəfində, yəni Ə, sıxan evlər yoxdur. Yəni məsafə saxlanılıb gedərincə bir də bizim fasad görünüşünə bax belə bir fasad görünüşündədir. Sərfəli bir qiymətə təcili satışa çıxıb. Onu xatırladımsa, burada isə mərkəzi konsol trap mə kimi qoyulub burada bax gördüyünüz kimi. Burada da yəni də moyka üçün, əl yumaq mürka üçün moykasıdır və karantinaçı məqulub ki ondan da istifadə edir. Qaz, su, işıq mərkəzi konsentlar hamısı tam qaydasındadır və xatırladım ki darvazası da ki 3 metr 50 santitdir. Yəni 3 metrlik darvazadır, 3 metr 50 santim darvazadır. Yəni geniş böyük maşın adı həyətinə gələ bilər rahatlıqla və burda da göstərdim ki əsla tam yaşayış olan bir yerdir. Yəni burada Yəni burada boş torpaq sahəsi qəti şəkildə yoxdur. Həyətində bir damansı görürsən. Bax belə bir gözəl bir həyət yanı sahəsi var. 1 sot yarım torpaq sahəsi üzərində inşa olunub, daha da sot yarım torpaq sahəsindən artıq torpaqda inşa olunub. E, Sənətdirsə sot yarımdır. Evimizin bax belə gözəl bir koridor sistemi var. Yəni burada koridor deməli 2 metrdən çoxdur. Sağda ikinci mərtəbə qalxan pleykandır. Burada da koridorunda da kombi sistemi çəkilib hazır vəziyyətdə. Burada TB və e, elektrik və rəzətkə mövcuddur. Pəncərələr hamısı şəbəkə pəncərədə qoşa şüşə ilə yəni təchiz olunub. O, ümumilikdə 140 kvadratdır. Hər mərtəbədə sanuzer mövcuddur. Solda qonaq otağıdır, sağda isə mətbəxdir və sağ tərəfdə sanuzerdir. Birinci növbədə mən sizə qonaq otağı ilə tanış edim. Bax, belə bir gözəl bir qonaq otağıdır. Burdan da mən sizə göstərdim. Hardasa 25-27 Bəlkə də 28 kvadratdan çox olark az olmaz. Yəni 25-28 kvadrat civarında qonaq otağıdır. A bolarda gördüyünüz kimi yəni bahalı oylardır, yəni ucuzda boyulmur. Hamısı bahalı boyulardır. Hər otaqda TV və elektrik xətləri çəkilib, burada TV stenddir, belə bir gözəl bir TV stenddir. Burada kondisioner əlavədir, elektrik xətti buraxılıb. Bax, belə spotlar da vurulub. Lüstrəsizə vuratsız, yəni girib rahat yaşaya bilərsiz. Döşəməsi e, meldidir, birinci mərtəbə və üstündən çornu poldu üstündənsə laminatdır. Burası isə ikinci mərtəbədən qalxan treçandır. Burdan da kladovka ilə da burada istifadə edilir. Bəs indi bağlayıblar, amma yəni burdan treçanın tam altına istifadə etmək mümkündür. Solda isə evimizin bax belə bir mətbəxi mövcuddur burada. Bu pəncərəs də birbaşa öz həyətinə baxır. Burada da mətbəx mebeli yığıldıdan savay, yəni 60 sm mətbət mebeli yığılır və burada da yəni də rahat, suslu, suslu qoyulur, haqqı adətimi olar. Yəni gördüyünüz işıqlıdır. Bütün sistemlər çəkilib, qaz, su, işıq, elektrik xətti və saniternik xəttinə kimi çəkilib budaq. Qapılar da gördüyünüz kimi e, Krastena, Kraskala qapılardır hamısı. Yəni onu da xatırladım ki, maşın Kraskana təsdiq olmuş qapılardır. Burası evimizin birinci mərtəbəsində yerləşir. Hə? sanoz sanata boşqa da burda kaferləri qalıb. Onlar kafedar ustalar gələcək. Onu xatırladım sizə. Və digər istipolla təsiz olunub. Bax belə bir geniş bir evimizə sanuzeridir. Burada da suçu tapısıdır, həm də istipolla təsiz olunub. Burada moykadır, burada unitazdır, burada duşaboydur. Hamısı burada tam hazır formada, çəkilib, hazır vəziyyətdə qurulub. Evimizdə sadəcə olaraq xırda işlər qalıb ki, onlar da tam tamamlanıb veriləcək. İndi isə ikinci mərtəbəsini siz tanış edin. Mən bir dəfadan birinci mərtəbə 70 kvadratdır, ikinci mərtəbə isə 70 kvadrat, ümumilikdə 140 kvadratdan təsəvvür olun. Pirekanı da xatırladım ki, e, laqlanacaq, təpil veriləcək. Yəni alıcı inşallah təmiz evə girəcək ki, yəni ki, laqdan sonra da heç kim evə girə bilməsin. Burası bizim e ikinci mərtəbədirsə, ikinci yataq otağıdır. Birinci yataq otağıdır. Bax belə bir gözəl bir yataq otağıdır. Hardasa e, 15-17 kvadratlıq yataq otağıdır. O boylar da gördüyünüz kimi düzgündür. Evdə birinci və ikinci mərtəbə mərtubara hündürlükləri 3 metrdir. Onu da xatırladım sizə. Sağda isə deyimizin ən böyük yataq otağıdır. Bu yataq otağımız hədəsə 25 kvadratə yaxındır. Burdan da məhsul göstərdim ki, bax gənc də şəbəkə pəncərən təhsis olunub. Və burdan da yaşayış göstərdim sizə. Bax, tam yaşayış olan bir yerdir. Avtobus dayanacağıma, demək olar ki, məsafəsi 200-220 metr məsafədə yerləşir. Evimiz, xatırladım ki, 67.000 manatdan satışa çıxıb. Real alıcılarına sözsüz ki, endirim olunacaq. Gördüyünüz kimi evimiz, yəni təzə olaraq bu qiymətə satışa çıxıb. Hər avtobusda olduğu kimi təbii elektrik xətləri çəkilib. Burada da qapılar hamısı bahalı qapılardır. Burda 2-ci mərtibədə yerləşən sanuz və sanitar qoşağıdır. Burada dəks top ilə təchiz olunub. Bütün sistemlər çəkilib hazır vəziyyətdədir. Burada da yenə də əla bir qusuşluq qəsi mövcuddur burda. Bütün hazır vəziyyətdədir. Və sonuncu otağımla məni tanış edim. Burası evimizin sonuncu uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Bax belə bir gözəl bir yataqdır. Bu yataq otağının da ki birbaşa evimizin balkondan çıxışı mövcuddur. bizim evimizin balkonudur. Bax belə bir gözəl balkondur. Burdan da sol tərəfdən mən sizə göstərdim ki, bax evlə evin də arasında məsafə var, hasarla məsafəsi var və yenə də məsafəsi mövcuddur. Burada evimiz hündür yerdə yerləşir. Bax belə bir gözəl bir panoramasa balkondan çıxanda mövcuddur. Ətraflı məlumat üçün zəhmərinə bilərsiniz. Kanalımıza abunə olmağı, video bənməyi unutmayın. Yeni saçıçıma evlərinin birinci növbədə siz tanış olub, inshallah evə olmuyan insanlar Allah təala belə gözəl evlər qismət etsin. Burada isə ikinci mərtəbədən çıxan kireşə o yerə qoyulub burda o da düzəldiləcək, tam hazır vəziyyətə veriləcək. Və yuxarısı çornu polla təsdiq olunub və bir də xatırladım ki, mərtəbə arası malinat betondur. Burdan da məhz görsən də bilərəm ki, bax burdan da görsən, heç bax təmiz bax burdan betondur. Bir də xatırladım, evimizin təzə olaraq 67 manat satışı çıxıb. Real alıcılardan sözsüz ki, endirim olunacaq. Ətraflı məlumat üçün zəng vurun. İnşallah ev olmayan insanlar Allah təala belə görə bilər, xidmət etsin.